Yarışlar, yaşanan həyəcan, qalibiyyət sevinci, azərkeş dəstəyi və sadalana bilən onlarla məqam bir arenada cəmlənir. Bunun adı idmandır. İdman hər ölkədə var, amma hər ölkə idman ölkəsi adlandırılmır. Azərbaycan idman ölkəsidir. Bugün bu barədə danışacağıq. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Gənclərin meydanı olan Gənc Sən Talk Show-su yeni müzakirə üçün tam hazırdır. Bugün də ekspertlərimiz və qonaqlarımızla birlikdə müzakirə edəcəyik. Bugünkü mövzumuz isə Azərbaycan idman ölkəsidir. Məhz bu mövzu ətrafında müzakirələrimizi aparacağıq. İlk olaraq sizə ekspertlərimizi təqdim edim. Cəmaləddin Rəhmanov, Milli Olimpiya Komitəsinin üzvü. İsmail Abdullayev, Azərbaycan televiziyasının idman şərhçisi. Teymur Hacıyev, Paralimpiya İctimai Əlaqələr Şöbəsinin rəhbəri. Mahmud Mehdioğlu, Wing Chun Döyüş Sənəti Federasiyasının vitse-prezidenti. Hər birinizi bir daha salamlayırıq, xoş gəlmişsiniz. Azərbaycan idman ölkəsidirmi? Azərbaycan idman ölkəsidir və yaxud məhz bu mövzu ətrafında müzakirələrimizi aparacaq, amma ilk olaraq Azərbaycanın idman tarixinin bəzi məqamlarına qısa olaraq nəzər yetirək. İdman insan və cəmiyyət yarandığı dövrdən müxtəlif formalarda daim mövcud olub. Əslində, insan yarandığı zamandan fiziki güclərini heyvanlardan qorunmaq məqsədi ilə istifadə edib. Deməli, idmanın tarixi elə qədim dövrlərə dayanır. 1923-cü ildə Azərbaycanda ilk idman qəzeti, Qırmızı İdmançı çapdan çıxmağa başlayıb. Elə həmin ildə Bakıda bədən tərbiyəsi müəllimləri hazırlayan məktəb açılıb. Ulu öndərimiz Heydər Əliyevin rəhbərliyi etdiyi bütün dövrlərdə idman sahəsinə daim diqqət edib və müxtəlif formada töhfələr verib. Dövlətin idman siyasətinin həyata keçirilməsi üçün 1994-cü ildə Heydər Əliyevin fərmanı ilə Gənclər və İdman Nazirliyi yaradılıb. 1995-ci ildə İlham Əliyev Milli Olimpiya Komitəsinin prezidenti seçilib və ölkəmizdə Olimpiya hərəkatı yeni mərhələyə keçib. 2000-ci ildə Sidney, 2004-cü il Afina, 2008 Pekin, 2012 London və 2016-cı il Rio Olimpiya oyunları Azərbaycan idmanının inkişaf yolunu da nümayiş etdirir. Azərbaycan dünya miqyası yarışlara da ev sahibliyi edir. Avropanın 50 ölkəsinin iştirakı ilə 10 min idmançının mübarizə apardığı ilk Avropa oyunları 2015-ci ildə məhz Azərbaycanda keçirilib. 21 qızıl, 15 gümüş və 20 bürünc medalla ilk Avropa oyunlarında Azərbaycan bir daha güclü bir ölkə olduğunu bütün dünyaya sübut etdi. 2017-ci ildə keçirilən İslam Həmrəliyi oyunları, dünyada ən çox auditoriyası olan idman yarışlarından Formula 1 Azərbaycan Qran Prisi uğurla başa vurulan tədbirlərdən ən vacibləridir. İdmançılarımızın saysız-hesabsız medalları, nailiyyətləri, eyni zamanda bu il mayın 29-unda Avroliqanın finalı, 2020-ci ildə keçiriləcək Avropa Çempionatı bir daha sübut edir ki, Azərbaycan idman ölkəsidir. Azərbaycanın idman tarixini əks etdirən qısa bir videonu sizə təqdim etdik. Maraqlıdır ki, Azərbaycan idman ölkəsidir deyirik. Bəs Azərbaycan idman ölkəsidir ona görə ki, Azərbaycanda beynəlxalq yarışlar keçirilir, yoxsa idmançılarımız kifayət qədər nailiyyətlər qazanırlar. Cəmaləddin müəllim. Mən də hər hansı bir ölkənin idman ölkəsi olması meyarlara söykənməlidir. Yəni, hansı amillər imkan verir ki, biz bu ölkəyə idman ölkəsi Bəli. Deyək. Burada birinci yəqin ki, ölkənin idman arenalarındakı nəticələri nəzərə alınır. Özdə bu nəticələr arasında, deyək ki, olimpiya oyunları ən yüksək rangı təşkil edir, ən yüksək tərtibdir. Olimpiya oyunlarında ölkə özünü göstərməlidir. Həm təmsil olunmalıdır, həm də öz nəticələrlə özünü göstərməlidir. İkinci cəhət ölkədə, deyək ki, beynəlxalq yarışların keçirilməsi məsələsidir ki, bu da dünya ölkələrinin, həm qitə, həm də bütün dünya ölkələrinin həmin ölkədə məhz müxtəlif yarışlar keçirilməsinə imkan yaradır və ölkənin də bu istiqamətdəki potensialını göstərir. Üçüncü, ölkənin beynəlxalq idman qurumlarında nə dərəcədə təmsil olunması məsələlərini əhatə edir və nəhayət ölkənin özünün ən yüksək tərtibli yarışları
keçirmə bacarığı ilə ölçülür bu məsələlər. Azərbaycan əslində qalsa Sovet İttifaqının tərkibində də olanda da müəyyən idmançılarımız nəticələr qazanıb, yəni əslən Azərbaycandan olub Estriya komandasının tərkibində iştirak edən idmançılar. Lakin əsas qələbələrimiz təbii ki, müstəqillik dövründən başlayır. Artıq ölkənin idmançıları öz ölkələrini, öz bayraqları altında təmsil edirlər və bu ilk olimpiadamızda 96-cı ildə olub. Bu hamıya məlumdur ki, həmin olimpiadada biz ilk gümüş medalı qazanmışıq. Ondan sonra Sidney'də artıq medallarımızın sayı 3-ə, sonra ardıcıl olaraq 5, 7, 10 və sonra artıq sayını itirdik. Və nəhayət yaxşı gəlib 18, yəni medala çıxdı. Bu da Azərbaycanın birinci o 20-lik, birinci 30-luq ki var olimpiya oyunlarında. Bu əlbəttə qeyri-rəsmidir, amma medalların sayına bəzən ümumi sayına bəzən hər iki mənada, əyarına və sayına görə belə cədvəllər düzəldilir, qeyri-rəsmi də olsa və Azərbaycan artıq birinci 30-luqda orada demək olar ki, stabil şəkildə dayanmağı bacarıb. Yəni, bu Sidney'dən başladı və Rio'da bir daha təsdiqini tapdı. Yəni, bizim bugünə qazandığımız olimpiya uğurumuz o qədər böyükdür ki, artıq hansısa bir şübhələr var ki, Tokyo'da bunu təkrar etmək mümkündürmü? Yəni, olimpiya oyunlarında 18 medal qazanmaq ümumiyyətlə fantastik bir nəticədir. Üstəgəl bu, deyək ki, Azərbaycan boyda bir ölkə, deyək ki, əhalisinin sayına, ərazisinə və müstəqillik qazandığı dövrü nəzərə alsaq. Elə müəllimimizin də dediyi kimi, olimpiya oyunlarında, yəni qitənin, planetin 4 illiyin ən möhtəşəm yarışı nədir? Olimpiya oyunları. Olimpiya oyunlarında iştirak ediriksə və artıq uğurlarımız ədədi silsilə şəklində çoxalmağa başladısa 1, 3, 5, 7, 10 və s. indi 18 və idmançılarımız həm olimpiya oyunlarında, həm Dünya və Avropa çempionatlarında və istərsə də beynəlxalq yarışlarda nə qədər çox uğur qazanırlarsa, bu artıq Azərbaycanın Avropada, dünyada ad qazanmasına gətirib çıxarır. Bir idman ölkəsi kimi formalaşmasına gətirib çıxarır və artıq beynəlxalq qurumlar ki var, federasiyalar var ki, artıq Azərbaycanda maraqlıdırlar. Yəni, gəlin bu ölkədə idmanı nə dərəcədə sevirlər, bu istiqamətdə yoxlamağa çalışırlar. Elə bizim özümüzün də təbii ki, müraciətləri və ölkəmizdə, paytaxtımızda möhtəbər yarışların təşkil olunması məsələsinə baxıldı. Yavaş-yavaş, təbii ki, birdən-birə, necə ki, biz indi Formula Azərbaycan Grand Prix-sindən, eyni zamanda Avropa Ligasının finalı ölkəmizdə olacaq. Bu birdən-birə baş vermədi. Yavaş-yavaş, digər idman növləri üzrə beynəlxalq əvvəlcə turnirlər, Grand Prix yarışları və s. və artıq görəndə ki, bəli, Azərbaycan təkcə idmançı baxımından Avropaya, dünyaya çıxmır, tanınmır. Eyni zamanda təşkilatçılıq baxımından da artıq Azərbaycan böyük işlər görür və bu baxımdan istər siyasi, istərsə də iqtisadi cəhətdən ölkəmizə, belə deyək, etibar göstərməyə başlayırlar beynəlxalq qurumlar. Bu artıq zəncirvari şəkildə bir-birini əvəz etdikdən sonra gördüyümüz kimi Azərbaycan bir idman ölkəsi kimi artıq tam olaraq formalaşır və biz də xoşbəxtik ki, belə bir ölkədə yaşayırıq. Həm idman jurnalistikasında, eyni zamanda da tamaşaçı baxımından da çox özümüzü xoşbəxt saya bilərik. Auditoriyada əyləşən dostlarımız, qonaqlarımızın da fikirləri bizim üçün önəmlidir. İdmanın inkişafı sağlam düşüncənin, sağlam gəncin inkişafıdır. Azərbaycanın yürütdüyü siyasətin ən bizə uyğun, yaxın olan tərəflərindən biri idmançıya, idmana verilən dəstəkdir. Əlbəttə ki, idman və idmançı nə qədər çox tanınsa, ölkənin də o adıdır. Məsəl üçün, bir idmançı xaricdə bayrağımızı qaldırırsa, 200 və yaxud da bir neçə ölkə içində bayrağımızı qaldırırsa, bu gələcəkdə tanınmayan bir ölkələrin belə Azərbaycan haqqında fikir formalaşmasına səbəb olur. Həm də ki, bizim idmançılar elə bir sahəsi yoxdur ki, orada bizim qələbəmiz olmasın. Ölkə var ki, müəyyən bir yönümlü olur. Azərbaycan ən gözəl cəhəti budur ki, istənilən bir sahədə, istəyir döyüş sahəsində, istəyir velosiped, maşın, yürüş sahələrində, istəyir şahmat sahələrində. Azərbaycan həmişə öndə olur və bu digər idmana həvəsi olan idmançılarda da həvəs yaradır ki, gələcəkdə o da onlar kimi formalaşsın. Bəli, amma bir məqamı da etiraf edək ki, bizdə bütün idman növləri üzrə tam olaraq inkişaf yoxdur. Bunu açıq şəkildə etiraf edə bilərik. Yunan, Roma, güləşi, judo, yəni daha çox solo idman növlərində biz uğur qazanmağa meyilliyik. Amma o komanda şəklində olan oyunlarda isə biz nisbətən az uğurlar qazanırıq. Bunun səbəbi sizcə nədədir? Solo necə deyim, nəticələr çoxdur, bilsin niyə? Komanda azdır, komanda nəticələri azdır. Çünki komanda çalışır bir nəfərə, komanda bütün çalışır bir nəfərə ki, o uçsun. Yəni, əgər vəzifə idmanına nəzər tutulursa,
Yəni bu baxımdan bütün komanda işləyib bir nəfərə bir dənə lider olmalıdır, o qazanmalıdır. O yüzden medallar çoxdur. Mən əsasən solo idmanlarda daha çox uğurun qazanmağını, əsasən də bizdə döyüş növlərinin daha çox uğurlu olmasının səbəbi bəlkə ona bağlanır ki, bir növ biz Qafqaz milləti olaraq daha çox döyüş növlərinə, əsasən cüdo, güləş növlərində daha çox uğurumuz olur. Yəni qısa olan vaxt ərzində deyirəm də, məsəl üçün 3 dəqiqə, 5 dəqiqə çəkən döyüş növlərinə əsasən. Amma məsəl üçün velosport və yaxud da futbol və yaxud da digər uzun belə deyək, vaxt aparan idman növlərində uğurumuz istər istəməz azdır. Bəlkə də bu bizim qanımızda gəlir ki, yəni əsasən az olan müddət ərzində olan döyüş növləri və yaxud da digər növlərdə uğurlarımız daha böyük olur. Mən əsasən ona görə düşünürəm ki, uzun müddətli əsasən idman növlərində bizdə biraz çətin olur. Yəni uzun müddətli dözmək məsələlərinə görə. Yəni əsasən də velosportdan götürsək, bu da təbii ki, fiziki hazırlıqdan irəli gəlir. Bəli, əsasən fiziki hazırlıqdan və psixoloji cəhət də orada əsasən böyük rol oynayır. İdman növlərindən danışdıq. Daha çox inkişaf edən və nisbətən az inkişaf etmiş idman növləri. Wing Chun döyüş sənəti. Məncə Wing Chun bizim idmançılar arasında ümumiyyətlə daha çox elə də çox eşitmirik yəni bu idman növünün adını. Doğru qeyd edirsiniz. Wing Chun döyüş sənəti Azərbaycanda yenidir. Federasiya olaraq yenidir. Amma bizim 10 illik bir tariximiz var. 10 il müddətində biz klub səviyyəsində çıxış eləmişik və inkişaf eləmişik. Mən bir məqamı qeyd edeyim. Bir daha Azərbaycanda idmana verilən dəyərin nəticəsi olar. Bugünkü gün biz artıq federasiyada almışıq, ad almışıq. Yəni bunun üçün ölkə rəhbərliyinin diqqəti, İdman Nazirliyinin diqqəti və bizim federasiya olaraq, Wing Chun ailəsi olaraq əzimli çalışmamızın nəticəsində bir il bundan əvvəl, iyun ayında artıq federasiya olaraq təsdiqləndik. Sizin sözünüzə gəldikdə, fərdi olaraq, yəni solo olaraq idman növlərində nədən biz üstünük? Məncə bu biraz da milli xarakterə görədir. Yəni biz millət olaraq, xalq olaraq döyüşkən millətiyik, əzimli millətiyik, çalışqanıq. Bu solo növlər daha çox fiziki gərginlik keçirir. Daha yəni siz bunu gen məsələsi ilə əlaqələndirirsiniz? Bəli, genetik olaraq da bizim yapımız belə deyək də, biz bir türk milləti olaraq, Azərbaycan xalqı olaraq, Azəri-Türk olaraq bizim belə deyək, genetikamızda var fərdilik, özünü göstərmək, gücə sahib olmaq və dözümlüyü nümayiş etdirən və bizim federasiyada bu döyüş sənəti, Wing Chun döyüş sənəti dərin bir fəlsəfəyə malik bir döyüş sənətidir. Yəni burada digər döyüş sənətlərindən fərqli olaraq aqressiya yoxdur. Bu sırf insan özünü müdafiə xarakterli bir döyüş sənətidir. Yəni bu döyüş Wing Chun döyüş sənətinin texnikaları, Wing Chun döyüş sənətinin özünü büruzə verməsi insanın nəinki fiziki inkişafını, onu həm mənəvi, həm ruhi inkişafını da gətirib çıxarır. Və bütün bu işlərinizdə sizə uğurlar arzulayırıq. Cəmaləddin müəllim, biz az öncə vurğuladıq ki, solo idman növlərinin bizdə inkişafı, yəni döyüş idman növlərinin inkişafı daha çox genlə bağlıdır. Bunu bir bəraət kimi dəyərləndirmək nə dərəcədə düzgün olardı? Bəlkə komanda idmanlarında da biz uğur qazana bilərik. Niyə də yox? Təbii ki, biraz bizdə deyək ki, hər bir ölkənin ənənəvi idman növləri var. Bir də onun üçün biraz ənənəvi olmayan idman növləri. O baxımdan təkbətək döyüş növləri doğrudan da yalnız Azərbaycan yox, bu şərq ölkələrində yayılmış bir idman növüdür. Bu da ola bilər bu ölkələrdə yaşayan insanların xarakterindən asılıdır. Yəni, onlar müəyyən şeyləri tək nail olmağı daha çox meyillidirlər. Hətta bizim Dədə Qorqud epsonda da var, deyək ki, Qazan öz oğlunu qutarmaq üçün gedəndə, öz ailəsini qutarmağa gedəndə çobanı məsələn yanında aparmır. Yəni, o bütün döyüşə də tək getmək istəyir. Bu, haradasa keçmiş ənənə və bu ənənənin davamıdır və bizim üçün də ənənəvi idman növləri doğrudan da təkbətək idman növləridir. Güləşdir, cüdodur. İndi deyək ki, şərq idman növlərinə də bizimkilər qoşulandı. Tezliklə müəyyən uğurlar qazanırlar. Amma bu heç də o demək deyil ki, bizdə komanda idman növləri inkişaf etməyə bilər, etməməlidir və ya etməyəcək. Bu biraz, yəni,
Voleybol komandalarımız var. Voleybol komandalarımız da var, amma yəni bütün o komanda şəklində olan idman növlərində kifayət qədər yoxdur. Burada belə bir sual ortaya çıxır ki, nə bilmirəm, bu bizim çatışmazlığımız da axsayan yerimizdir. Fərdi döyüş növlərində və yaxud fərdi idman növlərində biz uğur qazanırıq, amma kollektiv şəkildə yox. Komanda olaraq biz hər hansı bir potensialımızı, gücümüzü ortaya qoya bilmirik. Belə bir sual ortaya. Sizin bu fikirlərinizi zalda təsdiqləyənlər də oldu, hətta başı ilə belə yeniləyənlər də oldu. Buyurun, sizin fikirlərinizi eşidək. Mən düşünürəm ki, bəli, kollektiv oyunlarda çox vaxt zəiflik olur. Onun səbəbi isə insan öz quruluşundadır. İnsan düşünəndə ilkin olaraq özünü düşündüyünə görə komanda yoldaşının necə hərəkət eləyəcəyini nəzərə almır burada. Harmoniklik pozulur və bu səbəbdən də birgə yaxşı nəticə əldə edə bilmirlər. Adi işdə də belədir, yəni iş ortamında da kollektiv, istənilən kollektiv, yəni fərqi yoxdur, idman kollektividir, iş kollektividir. Adi orta məktəb olsun, universitet olsun, hamısında o komanda işi ləngir. Bunun yəni, fərdiyyətçilik yəni, daha güclüdür. Yəni, problem orada. Aydındır. Teymur müəllim, bəs siz bu fikirlərlə ümumiyyətlə razısınız? Mən icazə verim bu məsələlərlə qətiyyən razılaşmayayım. Çünki bu fərdi idman növləri hərəsi özü ayrılıqda bir komandadır. Misal üçün, judo komandası Azərbaycandan hansısa bir beynəlxalq yarışa gedirsə, həmin judoçular, o 10 nəfər judoçudan 5 nəfəri mükafatla, qızıl medalla geri dönürsə, bu artıq komandanın bir nailiyyətidir. Bildiyiniz kimi, bu yaxınlarda Bakıda çox mötəbər bir judo yarışı keçirildi. Para judo üzrə beynəlxalq Grand Prix turniri keçirildi. Dünyadan 35 ölkə, fərqli qitələrdən 35 ölkə Azərbaycanda öz güclərini sınadılar. Tokyo 2020 Paralimpiya oyunlarına lisensiya xalı qazanmaq üçün bu mübarizəyə qoşuldular. Azərbaycan komandası, judo komandası, para judo komandası 35 ölkə arasında medal sayına görə birinci yerə çıxdı. Yəni, bu bizim 11 idmançımız, 23 idmançımızdan 11-i medal qazandı. Onun 3-ü qızıl, 4-ü gümüş, 4-ü birinci olmaqla medallar qazandıq. Bu, bizim komandamıza gələn bir nəticədir. Yəni, bunu demək olmaz ki, biz fərdi olaraq yaxşı döyüşdük, lakin komandam olaraq uduzduq. Xeyr. Biz judoçu olaraq da, güləşçi olaraq da və başqa bir idman növü ilə məşğul olan bir idmançımız yekun olaraq komandamıza, ölkəmizə, vətənimizə o medalları qazandırır. Bu baxımdan bu məsələnin bir tərəfi. Digər tərəfi isə həmin o komanda məşqlərə, yarışlara hazırlaşanda bir yerdə hazırlaşırlar. O yekunda onlar tatamidə, döşəyin üzərində ayrı-ayrılıqda güləşə bilərlər, ringdə ayrı-ayrılıqda döyüşə bilərlər, amma komanda olaraq hazırlaşırlar, təlim məşq toplantılarında iştirak edirlər, çox gərgin məşq proseslərindən keçirlər və o baxımdan mən düşünürəm ki, fərdi qazanılan uğurlar da yekunda komandamız üçün əldə olunan uğurlardır. Digər bir məsələ, adətən biz futboldan, basketboldan, voleyboldan danışırıq. Bəli, azıqları da eləcək. Komanda, bəli, komanda. Gənclərimizə bu məqama toxunmaq. Mən düşünürəm sadəcə bu, bizim bu idman növləri. Bizim müstəqillik tariximiz, misal üçün, İngiltərədəki qədər deyil və İngiltərə futbol ölkəsidir, futbolun vətəni olan bir ölkədir. O qədər deyil və bizim futbol ənənələrimiz də oradakı qədər deyil. Sözsüz ki, bizdə bu istiqamətində müəyyən işlər görülür. Dövlətin dəstəyi var futbol sahəsinə, özəl qurumların dəstəkləri var, sponsorluq şəklində dəstəklər göstərilir və idman komandaları, futbol komandaları inkişaf etdirilir. Və bizim Qarabağ komandasının uğurlarını buna misal göstərmək olar. Bəli. Yəni, o demək deyil ki, biz bir yerdə dayanmışıq, durmuşuq və heç bir uğur qazana bilmirik. Və biz bu uğurların başlanğıcındayıq. Bizim Qarabağın uğurları kimi uğurlarımız, yəni bu istiqamətdə biz işlər görürük. Azərbaycan olaraq, Azərbaycan xalqı olaraq və müəyyən müddətdən sonra artıq komanda, bu müzakirələri mən düşünürəm ki, artıq yer qalmayacaq. Çünki komanda növlərində də kifayət qədər uğurlar qazanacaq. Biraz mən... Buyurun, əlavəniz varsa buyurun. Söhbət ondan gedir ki, nə üçün Azərbaycanda komanda idman növləri inkişaf eləyə bilmir? Bu doğrudan da böyük bir problemdir, amma bunun kökündə əsas duran odur ki, bizdə komanda idman növündə rəqabətin özünü yaratmaq çətindir. Nə mənada çətindir? Deyək ki, Azərbaycanın bütün rayonlarında kifayət dərəcədə güclü futbol komandası, hələ ən çox sevilən idman növü futboldursa, futbol komandası yaradı, bunların hamısını bir-birinə qarşı qoyub rəqabət meydanı düzəltmək olmur. Amma deyək ki, 66-cı ildə Neftçi oynayırdı SSR-nin ligasında, birinci ligasında. Orada tək
deyək ki, Rusiyanın futbolu da orada idi, Qazaxıstan da, Özbəkistan da, Gürcistan da və orada rəqabət mühiti başqa idi. Həmin dövrün neftçisini əgər biz götürsək, 66-cı ilin neftçisi bugün mövcud olsaydı, o Liechtenstein-i də, Malta-nı da, o birisində çox gözəl və rahat udardı. Hətta yadınıza salsaq, məsələn, 70-ci illərin əvvəllərində neftçi komandası, deyək ki, yoldaşlıq görüşündə Qalatasaraydı, Fənərbağçadı, Türkiyə komandalarını olduqca böyük hesabla udub. Bütün bunlar onu göstərir ki, yəni, o mühit vacib şərtlərdən biridir. Lap deyək ki, bugün bizdə qadın voleybolu güclüdür. Bu və ya digər dərəcədə müəyyən səviyyədə özünü qoruya bilir. Lakin axtaranda görürük ki, biz son dövrlərdə gəlib 7-8 voleybol komandasına çıxmışıq. Əvvəllər yalnız bir komanda ilə, Azərbaycan ilə arenaya çıxırdıq və bir komandada da daxili çempionatda bir-biri ilə görüşmək olmasa və çətin rəqiblər olmasa inkişaf getmir. Eyni şey bizim futboldadır da. Yəni, Topaz Ligasında komandaların səviyyəsi heç də eyni deyil. Eyni zamanda rəqabət olmur. Hansı inkişafdan futbolunu ilə götürək də danışa bilərik ki, ölkəmizdə, ölkə çempionatımızda 8 komanda iştirak edir. Onların da 6-sı paytaxtı təmsil edir və ikisi bölgələrdədir. Biz bilirik ki, bölgələrimizdə kifayət qədər güclü futbol komandaları olub. Elə qərb zonasında Kəpəz, Tovuz, Turan, Şəmkir, cənub zonasında Xəzər, Lənkəran, elə şimal zonasında da komandalarımız olub, amma hazırda onlar yoxdurlar. Yəni, bəs komandaların az olması səbəbi nədir? Buna görə mən AFFA-nı və yaxud digər qurumları günahlandırmaq istəməzdim. Sadəcə olaraq, indi nədənsə çəkinirlər, qorxurlar və sərmayə yatırmaqdan çəkinirlər o sponsorlar və yaxud hər hansı bir iş adamlar. Əslən, vaxtı ilə bizdə lisensiya almaqda problemlər var komandaların. Yəni, bu, əgər komandalarımızın sayı çox olsa və bir məsələ də var, üzr istəyirəm. Baxın, elə Qarabağdan danışdı Teymur müəllim. Çox gözəl Çempionlar Liqasında iştirak eləmişik, milli səviyyədə, klub səviyyəsində. Qarabağ hər hansı bir əcnəbi komanda ilə oynayanda arena tam olaraq dolur. Düzdürmü? Yəni, biz sanki rəqib komandanın oyunu izləməyə gəlirik stadiona. Öz komandamıza dəstək artıq keçir ikinci plana. Məsələn, Chelsea gəlir, Arsenal gəlir və s. Atletico Madrid gəlir. Amma həmin o komanda Qarabağ 2 gün sonra ölkə daxili yarışda oyuna çıxır, 200-300 nəfər stadionda tapılmır. Bu azarkeş problemi də. Yəni, bəlkə yaxşı oynamırlar İsmail bəy. Bəlkə onların oyundan razı deyirlər. İcazə verin, mən burada bir əlavə edeyim. Bu yaxşı oyun məsələsi deyil. Kifayət ki, Azərbaycan çempionatı da kifayət qədər maraqlı keçir. Neftçi ilə, misal üçün, Qarabağın oyunlarını... Nəsə, onda az azarkeş təşrif buyurur. Sadəcə idman, futbol tək idman deyil. Futbol həm də böyük bir biznesdir. Burada marketing siyasəti aparılmalıdır, burada PR siyasəti aparılmalıdır. Misal üçün, Cəmaləddin müəllim 70-ci illərin neftçisindən danışdı, 60-cı illərin sonundakı neftçidən danışdı. Həmin illərdə Qalatasaraydan da söz açdı ki, həmin illərdə neftçi Qalatasarayla, Fənərbaxçayla qarşılaşırdı və uğurla çıxırdı, məğlub eləyirdi o komandaları. Gəlin, həmin bir tarixə nəzər salaq. Həmin dövrdə, neftçinin Qalatasarayı məğlub elədiyi dövrdə, Türkiyə komandalarının çox zəif, Avropada heç bir nəticə göstərə bilmədiyi bir dövrdə, halbuki neftçinin kifayət qədər güclü olduğu dövrdə, Türkiyənin komandalarının arenalarına nə qədər insan yığılırdı və Bakıda keçirilən görüşlərinə nə qədər insan yığılırdı. Mən düşünürəm ki, burada sadəcə idmançılardan asılı deyilsə, həm də təbliğat məsələləri zəif keçirilir. Deyirsiniz ki, təbliğat işləri aparıb, onları məlumatlandırmalıdırlar. Marketing işləri zəif görülür bu işdə, bu sahədə. Marketing işindən də əlavə, amma o bir məqamı da diqqət yetirək ki, dövlət tərəfindən istənilən idman növünə qayğı və diqqət var. Məhz həmin qayğının, diqqətin nəticəsində biz bugün rahatlıqla deyə bilirik ki, Azərbaycan idman ölkəsidir və bu məqamda istərdik ki, ölkə başçısı cənab prezident İlham Əliyevin çıxışını sizə təqdim edək. Bizim gənclərimiz idmanda böyük qələbələr əldə edirlər. Bizim başımızı uca edirlər. Hər bir idman qələbəsi, hər bir vətənpərvər vətəndaşı sevindirir, ruhlandırır. Görün, hansı böyük nailiyyətlərə biz çatdıq. Son yay olimpiya oyunlarında medalların sayına görə Azərbaycan dünya miqyasında 14-cü yerdə idi. Bu, tarixi qələbədir. Bu qələbəni müstəqillik dövründə doğulmuş və boya başa çatmış gənclər əldə edirlər. Biz bunu heç vaxt təsəvvür edə bilməzdik. İndi burada oturan gənclər Sovet dövrünü xatırlamırlar. Çoxları heç doğulmamışdı o vaxt. Ancaq o vaxt Azərbaycan idmanı Sovet
məkanında ön planda deyildi. Amma bugün dünya miqyasında biz belə tarixi qələbələr qazanmışıq. Avropa oyunlarında komanda hesabında ikinci yer, İslam həmrəli oyunlarında komanda hesabında birinci yer tutmuşuq. Bu bir də göstərir ki, nə qədər bizim gənc idmançılarımız peşəkardır, iradəlidir, vətənpərvərdir. Cəmaləti müəllim, həqiqətən də qürur verici bir hissdir. İdmançılarımız uğur qazanır və bunun barəsində ölkə başçısı Cənab Prezident İlham Əliyev də fəxarət hiss eləcə də biz hər birimiz fəxrlə bu uğurlardan danışırıq. Doğrudan elədir. İdman ümumiyyətlə vətənpərvərlik hissini gücləndirən bir vasitədir. Ölkəni tanıtdırmaqdan sonra onun ikinci böyük işi sanki ölkəni sevməyə sövq etdirmək var. Bu da ən çox özünü göstərir, deyək ki, o dünya səviyyəli yarışlarda, məsələn, olimpiya oyunlarına tamaşa etdikdə istər-istəməz o rəqiblə özünü müqayisə eləyəndə öz ölkənin nə dərəcədə bağlı olduğunu bilinir. Bizdə bir qədər, deyək ki, o azarkeşliyin özü az inkişaf eləmiş bir şeydir. Yəni, bayaq bu barədə söhbət getdi. Bəli. Söhbət yalnız getmir ki, bizim deyək ki, Azərbaycan çempionatı cüdoçular görüşür. Amma son zamanlar bizim ölkəyə elə komandalar gəlir ki, onları ümumiyyətlə görmək fantastik bir şeydir. Amma bizim deyək ki, publika o qədər də bu yarışlara getmir. Burada birinci bu yarışların həm asudə vaxtın təşkili, həm istirahat nöqtəyi nəzərindən dəyərləndirmək lazımdır. İkinci, doğrudan da hər bir idma, hər bir şəxsi müəyyən bir kumiri olmalı. Deyək ki, bu cüdo onu sevirsə, bu cüdo onun sevimli bir idmanı olur və o cüdo yarışlarını buraxmır, güləş yarışlarını. Eyni zamanda futbola deyək ki, hamımız meyl eləyirik. Elədirsə, bu halda deyək ki, biz futbola gedib baxanda bizim komanda bir başqa komandaya oynayanda, bu, vətənpərvərlik hissini insanda doğrudan da gücləndirir. Sonra idmançı xalçanın üzərinə çıxanda rəqibi ilə görüşünü qabaqcadan bəzən fikirləşir. Son dövrlərdə, məsələn, bizim idmançılar ermənilərlə çıxanda adi statistika aparsaq, görəcəyik ki, böyük sayda bizdə üstünlük var. Bəli, qələbələr olub. Bir olarda da belə qələbələr olub, amma az sayda, çox az üstünlük bizdədir. Yəni, bu, həmin o vətənpərvərlik hissindən irəli gəlir və mənə elə gəlir ki, idmanı sevmək, idmanla məşğul olmaq bu insanları həm bir-birinə bağlayır. Həm də o komanda dediyimiz şeyi yaradır. Deyək ki, cüdoçuların komandasından danışdı. Yəni, onlar komanda kimi meydana çıx, amma bir yerdə məşq eləyib, bir yerdə yarışlara gedəndə istər-istəməz komandaya çevirilir. İnsan komandaya çevriləndə millət də belə baxanda uzaqdan, etnosda bu da bir komandadır. Və onları bir-birinə bağlayan müəyyən şeylər olmalıdır. İdman belə vasitələrdən ən güclüsüdür. Bir də idman ölkəni tanıtdıran ən güclü vasitədir ki, bunu inkar eləmək olmaz. Elə Velosped Federasiyası nümayəndələri, idmançılarımız burada əyləşiblər. Onlar da təsdiqləyərlər ki, son illərdə ölkəmizdə artıq Tur Azərbaycan yarışı keçirilir. Müəyyən mənada marağı artırmaq istiqamətində görülən işlərdən biridir. Məsələn, artıq Avropanın, dünyanın diqqəti ölkəmizdə, paytaxtımızda yönəlir. Bundan sonra yanvar ayından bu tərəfə artıq Bədii Gimnastika Federasiyasının gördüyü işlərdən də danışsaq, ona qədər müxtəlif yarışlar və Avropa dünya miqyaslı turnirlər keçirilir Milli Gimnastika Arenasında. Bu da azarkeşlərin məhz həmin o arenalara, komplekslərə cəlb olunmasına və idman növünə marağın artmasına səbəb olur müəyyən mənada. Mən belə düşünürəm. Yəni, bunların sayı nə qədər çox olsa, düşünürəm ki, artıq həmin o az inkişaf eləmiş və eləməkdə olan idman növləri də bir qədər artıq yavaş-yavaş gündən-günə çoxalacaq inkişaf və azarkeşlər də axını olacaq. Bizim hazırda Skype bağlantımız olacaq. Elman Manafov, Sankt-Peterburq şəhərinin Azərbaycan Milli Mədəni Muxtariyyətinin yanında Azərbaycan Gənclər Təşkilatının sədr mavinidir. Maraqlıdır ki, Azərbaycan xaricdən necə görünür? Elman bəy, xoş gördük sizi. Necəsiz? Hər vaxtınız xeyir olsun. Çox sağ ol, hər şey yaxşıdır. Hər birinizi salamlayıram. Sankt-Peterburq şəhərinə, Rusiyanın şimalı paytaxtından. Təşəkkür edirik. Bugünkü mövzumuz Azərbaycan idman ölkəsidir. Maraqlıdır ki, Azərbaycan kənardan, yəni xarici dövlətlər tərəfindən necə görünür? İdman ölkəsi olaraq necə dəyərləndirirlər?
Bugün Azərbaycanda idmana və könüllər hərəkətinə çox böyük önəm verilir. Bildiyiniz kimi Azərbaycan Prezidenti İlham Əliyev təşəbbüsü ilə ölkəmizdə ən müasir idman kompleksləri tikilib istifadəyə verilib. Təsadüfi deyil ki, Azərbaycan 2015-ci ildə 1-ci Avropa oyunları, 2017-ci ildə 4-cü İslam Həmrəyliyi oyunlarına həmçinin ardıcıl 4 il ərzində Formula 1 yarışında uğurla ev sahibliyi edib və onu demək istərdim ki, xaricdə yaşayan bizim həmyerli idmançılarımız böyük uğurlara nail olurlar. Bir misal çəkim, may ayının əvvəli Sankt-Peterburq şəhərində boks üzrə qubernator kuboku deyilən yarışında Azərbaycandan boks üzrə yığma komandası iştirak etmişdir və bu yarışlarda Azərbaycanın yığma komandasından 3 nəfər 1-ci yer qazandı. Və onu qeyd etmək istərdim ki, Rusiya, Qırğızistan, Qazaxıstan yığma komandasının tərkibində bizim həmyerli idmançılarımız da var idi və onlar da digər mükafatlar qazanmışdı. Mayın əvvəlində Moskva şəhərində Heydər Əliyev Fondun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə dostluq marafonu keçirilmişdir. Bu marafon küləyə qalib gəl Bakı marafonu dəstək məqsədi ilə keçirilmişdir. Ümumiyyətlə, belə tədbirlər müxtəlif millətlərə və dinlərə mənsub olan insanları birləşdirir, idman vasitəsilə sağlam həyat tərzini təbliğ edir. Azərbaycan milləti idman sevən millətdir, idmana dəyər verən millətdir və harada yaşamağından asılı olmayaraq bu sevgi ilə bizim həmyerli idmançılarımız böyük uğurlara nail ola bilər. Və biz azərbaycanlılar bizim idmançılarımızı hər zaman dəstəkləməliyik. Bu bizim borcumuzdur. Təşəkkür edirik, çox sağ olun. İdmandan danışırıq. Təbii ki, hər bir sahəsinin özünə məxsus problemləri də var və idmanda əsas qlobal problemlərdən biri də transfer məsələsidir. Legionerlərin cəlb olunması. İsmail bəy, bizdə ümumiyyətlə nə dərəcədə ehtiyac var legionerlərin ölkəmizə dəvət olunmasına? Biz hər zaman çox həssas məsələdir əslində. Biz verilişlərdə və reportajlarda bu məsələyə xüsusilə toxunuruq ki, əgər klublarımız əcnəbi futbolçuları legioner şəklində ölkəmizə gətirirlərsə, həmin o legionerlər nəzərə almaq lazımdır ki, ölkəmizdə olan yerli futbolçulardan ən azı bir baş, iki baş üstün olmalıdır. Əgər onlardan üstün olmayacaqsa isə onları gətirməyə dəyməz. Bəs gətirilən idmançılar üstündür, yoxsa yox? Düşünürəm ki, yaxşıları da var, amma əksər futbolçular baxırsan ki, bizim yerli futbolçular onlardan qat-qat daha yaxşıdır. Daha yaxşıdır. Yəni, əgər o legionerləri gətirirsənsə, deməli, hədəf odur ki, məqsəd odur ki, bizim futbolçular onlardan nəsə götürsünlər, öyrənsinlər, düzdür mü? Əgər onlar futbolçularımızdan üstün olmayacaqlarsa, nəyə gətirirlər? Bax, belə bir sual ortaya çıxır. Ümumiyyətlə, legioner məsələsi bir qədər çətin məsələdir. Buna iki aspektdən yanaşmaq lazımdır. O idman növü ki, ölkədə inkişaf eləmir. Yəni, ölkədə azdır, zəifdir, orada legionerlərin iştirakı mütləq vacibdir. Yəni, legioneri gətirirsən ki, bu idman elə bir yarışdır ki, orada təcrübə qazanılmalıdır. Yəni, onun yanında, yaxşının yanında gəzən adam yavaş-yavaş onun hərəkətin, xasiyyətin, hovisin götürür. Yəni, yüksək dərəcəli idmançının yanında o bir idmançı yetişə bilir. Yaxşı məşqçinin yanında yaxşı məşqçilər yetişə bilir. Bu problem, yəni Milli Olimpiya Komitəsinin dəfələrlə müzakirə olunmuş bir problemdir. Hələ 97-ci ildə deyək ki, prezidentimiz deyirdi ki, bax, cüdo idmanında biz legionerlərə ehtiyac heç eləmirik. Oradan da bizim cüdo həmişə öz potensialını özü yetişdirib. Baxırsan ki, ardıcıl olaraq yetişdirir. Amma güləşin özündə biz deyək ki, Sidney-ə də, ondan sonraki Olimpiyadaya da bizim komandanın tərkibində legioner idmançılar da getmişdi. Belə baxanda deyirik, ənənəvi idman növüdür, amma digər tərəfdən biz legioner aparırıq. Bunu nə üçün belədir? Deyək ki, müəyyən çəki dərəcəsi var ki, bizdə o ağır çəkilərdə idmançılarımız azdır. Yəni, orada seçim azdır bizdə, ağır çəkidə bu yoxdur. İkinci, bəzən biz hansı növlərdə götürürdük? Adətən Yunan-Roma'da götürürdük. Bu Yunan-Roma növündə də bir Dağıstan idmançıları çox güclüdür. Bir də Gürcüstanın Yunan-Roma məktəbi güclüdür. O idmançılar Azərbaycana ona görə dəvət olunurdu ki, bizim Yunan-Romaçılarımız onlarla bir yerdə məşq eləyə müəyyən səviyyəyə qazana bilsinlər. Yəni, o potensial arxadan inkişaf eləyib onlara çata bilsin, bizim öz potensialımız. Amma bəzən də bu, yəni, məqsəd bu qoyulur, amma başqaları o məqsədi biraz təhrif eləyirlər. Məsələn, fikirləşirlər ki, Dağıstandan idmançını gətirəcəm, qalib gələcək, mən məşqçi kimi mükafat alacaq.
Yəni bütün bu işlərə Olimpiya Komitəsi, federasiyanın özü birbaşa müdaxilə edə bilmir. Bir də görürsən idmançı gəldi və lisensiyasını qazandı, çıxdı, getdi yarışlara. Yarışlar qutardı, ümumiyyətlə çıxdı, getdi ölkəsinə. Azərbaycan da unuduldu və onun bizə verdiyi də olmadı. Belə hallar da olur. Amma əsas məqsəd o idi ki, deyək ki, ümumiyyətlə güləşi götürəndə bu bizdədir, məktəb gürcülərdədir, məktəb İrandadır, Türkiyədədir. Yəni bu sistemdə yağılıb. Yerləşib bir də Amerikanın güləş məktəbi var da. Amma Pekin Olimpiadası qabağı deyək ki, biz iki ölkənin Olimpiya komitələri arasında müqavilə imzalayırdıq prezident səviyyəsində. Bütün Pekinin o Olimpiya Komitəsi ancaq onunla maraqlanırdı ki, siz bizə güləşdə məşqçi göndərəcəksiniz yoxsa yox. Yəni, onlar nə istəyirdilər? Azərbaycandan məşqçini aparıb Pekində işlətməklə orada öz güləşlərini inkişaf. Və bugün baxırsan, artıq Pekin, deyək ki, Çinlilər güləşdə də güclüdür. Bəli. Yapon güləşçisi Namiki onun öz fənnində məğlub elədi. Yəni, buna demək ki, bizim o təcrübəni öyrənirlər. Buna bir yaradıcı sistemlə də yanaşmaq lazımdır. Onlar deyək ki, qoyurlar, çəkirlər, sonra ekranı qoyurlar qabaqlarına, saatlarla müzakirə edirlər. Bizdə bir məşqçi potensialı hələlik tam formalaşmayıb. Son dövrlərdə bizim apardığımız iş odur ki, məsələn, velosipedçilər oturub burada. Biz ən azı 4 dəfə velosipedçilər üçün məşqçilər kursu təşkil eləmişik. Xaricdən ekspert gətirmişik və bizim öz bir velosipedçi var. Bir xanım velosipedçi, o da ekspert kimi çıxış edir ki, velosiped üzrə bizdə məşqçilərin sayı azdır. Bunları artırmaq lazımdır. Əks təqdirdə bu idman növü inkişaf eləyə bilməz. Bugünkü akademiyamız, deyək ki, ardıcı olaraq yüksək səviyyəli velosiped məşqçisi yetişdirə bilmir. Güləşçi məşqçisi yetişdirə bilər, güləş məşqçisi. Amma velosiped üçün bu bazakı ölkədə əgər bir idman növü üzrə müəyyən inkişaf varsa, orada məşqçilər də yetişir. İnkişaf yoxdursa, məşqinin yetişməsi də çətindir. Avar çəkmə idmanını götürün. Vaxtı ilə bizdə müəyyən səviyyədə olub eseriyə görə, amma bugün biz onda məşqçiyə ehtiyacı hissəyirik. Bu yaxınlarda Prezident Osmanovanı mükafatlandırdı. Doğrudan onun Azərbaycan gimnastikası üçün böyük tövbələr verib. Yəni, bizim idmançıların yetişməsində eyni zamanda bizdən gimnastika məşqçiləri. Yəni, bunlara bir potensial ümumi şəkildə yanaşsaq, əlbəttə burada çox problemli tərəf də var, tədricən irəli gedən tərəflərimiz də var. Yəni, idman ölkəsi kimi birdən-birə bütün idman növlərində təbii ki, biz bəli, dərhal uğurlar qazana bilməliyik. Amma Teymur müəllim, sizin yəni, sahəyə yönə alaq, Paralimpiyada ümumiyyətlə legionerlər var. Paralimpiya idman növlərində legionerlər bizim ölkədə yoxdur. Bu nədən irəli gəlir? İlk növbədə Paralimpiya idmanla yanaşı bir sosial məsələdir. Əlilliyi olan şəxslərin idman sayəsində cəmiyyətə inteqrasiya olunması məsələsidir. Yəni, biz idman sayəsində öz vətəndaşlarımızı cəmiyyətə inteqrasiya eləyirik, cəmiyyətə qazandırırıq. Digər bir məqam isə ondan ibarətdir ki, artıq 2013-cü ildən etibarən Azərbaycanda Uşaq Paralimpiya Komitəsi fəaliyyət göstərir. Bu, dünyada yeganə bir hadisədir, bir dənə olan bir hadisədir. Uşaq Paralimpiya Komitəsi vasitəsilə əlilliyi olan uşaqlar idmana cəlb olunur. Onlar arasında seleksiya işləri aparılır və sonradan böyük idmanlar. Siz onları özünüz tapıb cəlb edirsiniz idmana? Bəli, bəli, bəli. Azərbaycanın regionlarında, paytaxtda, böyük şəhərlərdə seleksiya işləri aparılır və potensialı olan uşaqlar idmana cəlb olunur. Dəvət edirik ki, gəlin, misal üçün, sizin üçün bu idman növü uyğun ola bilər. Bəs reaksiya necə olur? Reaksiyalar fərqli olur açığı. Bəzən biz belə hallarla rastlaşırıq ki, insanların övladlarında hansısa bir ailədə övladda əlilliyi olan uşaq var. Sən demə illərlə o uşağı gizlədib, qonşulardan, hamıdan gizlədib, heç kim bilməyib ki, onun ailəsində əlilliyi olan uşaq olub. Və biz onları inandırmağa çalışırıq ki, bu uşağın əlilliyi olsa da o cəmiyyətə qayıtmalıdır. Cəmiyyətdə o bir olmalıdır, inklüziv olmalıdır cəmiyyətlə. Və biz onlar bir müddətdən sonra artıq uşağın gəlib idman sahəsində müəyyən uğurlar qazandığını gördükdən sonra özləri daha da inamla uşaqlarına bu sahədə dəstək göstərirlər. Və sözsüz ki, həmin uşaqlar sonradan bizim böyük idmanına da cəlb olunurlar. Bu yaxınlarda bir neçə ay bundan öncə Azərbaycan Paralimpiya tarixində ilk dəfə olaraq qış idman növündə beynəlxalq bir yarışda qızıl medal qazandıq. Azərbaycan komandası olaraq. Azərbaycan komandasının bir gənc üzvü
İranda keçirilən beynəlxalq yarışda qızıl medal qazandı. Bu, Azərbaycan tarixi üçün ilk idi. Və bu gənc xanım Uşaq Paralimpiya Komitəsinin yetirməsi idi. Bu, bir daha göstərir ki, yəni öz vətəndaşlarımız arasında seçim eləmək uğurlu bir nəticədir. Bizim ikinci Skype bağlantımız olacaq. İtaliya bağlanacağıq. Kərim İsmailov, Azərbaycan-İtaliya Tələbə Gənclər Assosiasiyasının icraçı direktorudur. Hazırda bağlantı yaratmağa çalışacağıq. Kərim, xoş gördük sizi. Necəsiz? Salam, yaxşam. Çox sağ olun. Hər birini salamlayıram. Təşəkkür edirik. Bugünkü mövzumuz Azərbaycan idman ölkəsidir. İtaliyadan Azərbaycan necə görünür və yaxud İtaliya vətəndaşları Azərbaycanın o idman ölkəsi olması ilə bağlı nə kimi fikirlər səsləndirirlər? Azərbaycan ən çox idman ölkəsidir. Həmçinin eyni zamanda mədəniyyət, inkişaf, tərəqqi gözəl ölkəsini görünür. İtaliyadan, kənardan, Avropadan baxdığımız zaman bunu Azərbaycanda keçirilən İslam həmrəyliyi oyunları, Bakı 2015 Avropa oyunlarını, onunla bilik yarışlarını göstərmək olar. Həmçinin qarşıdan gələn Avropa Ligasının final mərhələsinin başından keçirilməsi ilə Azərbaycanda idman bütün şaxələrinin paralel istiqamətdə inkişafının bariz nümunəsi kimi göstərmək olar. Avropadan baxdığımız zaman Azərbaycan necə görünür? Avropadan baxdığımız zaman daha əvvəllər Azərbaycanın idman ölkəsi az tanısalar da 2011-ci ildə keçirilən Avroviziya müsabiqəsindən əsasən müsabiqədən sonra və ardınca 2015-ci ildə keçirilən Avropa oyunlarından sonra Azərbaycan bütün Avropa tanındı. Yəni mən elə bir idman yarışı təsəvvür edə bilmirəm ki, orada Azərbaycan bayrağı dalğalanmasın. Hazırda bir idman komandasının uniformasında görürük əyinizdə, Qarabağ idman komandasının. Kərim, yəqin ki, sən bu uniforma ilə İtaliya küçələrində gəzmirsən. Ümumiyyətlə, bu uniforma diqqəti cəlb edir orada? Bəli, bəli. İlk öncə baxdıqları zaman Qarabağ formasını, İtaliyanın Juventus formasını oxşadılar. Həmçinin mən otağımda bayrağı da var Qarabağ formasının. Yaxınlaşdılar, baxırlar, baxdıqdan sonra soruşdular haranın bayrağıdır, formasıdır, belə deyə izahat verirəm, izah edirəm. Həmçinin burada Rom, Avropa Ligasında sonuncu dəfə Roma-Qarabağ oyunu oldu. Bundan sonra daha da çox tanıdı İtaliya daxilində. Təşəkkür edirik, Kərim. Çox sağ ol. Minnətdarıq sənə. Buyurun, buyurun. Və müzakirəmizi davam etdiririk. Bəli. Sual verdiniz, idmanın siyasi tərəfləri. Bax, elə Qarabağ komandasının Avrokuboklara qatılması Azərbaycanın bir siyasi, belə deyək, müdaxiləsidir. Siyasi nümunəsidir. Yəni, ən azından Qarabağ reallığının, Qarabağ həqiqətlərinin nəinki Avropaya, bütün dünyaya tanıtılması istiqamətində çox yaxşı bir nümunədir, vasitədir Qarabağ komandası. Bəli. İdmanı özür istəyirəm, siyasi bir tərəfi başqa Azərbaycanda keçirilən idman yarışlarıdır. Sözsüz ki, birinci Avropa oyunları, İslam həmrəliyi oyunlarının Bakıda keçirilməsi və digər yarışların Bakıda keçirilməsi bura gələn idmançılarda Azərbaycan barədə xoş təəssüratlar yaradır. Misal üçün, Paralimpiya Komitəsi olaraq biz bir neçə gün öncə Azərbaycanda beynəlxalq Grand Prix yarışı keçirdik paracudo üzrə. Yəni, biz özümüz də şahidi olduq ki, idmançılar Azərbaycana gəlirlər və müsbət təəssüratlarla buradan yola düşürürlər. Azərbaycanı sevirlər, yola düşürürlər. Yəni, Azərbaycana gələnlər tək idmançılar deyil, onları təmsil edən nümayəndə heyətləridir və böyük bir insan qrupudur ki, Azərbaycana gəlir və o qədər insana biraz artıq Azərbaycanı sevdirmiş oluruq. Onlar bizim tariximizi görürlər, bizim şəhərimizi görürlər. Bəzən elə insanlar olur ki, gəlirlər, Bakıya gələn zaman təsirotları tamam başqa cür olur. Fikirləşirlər ki, hansısa bir şərq ölkəsidir, biz ora gələcək, post-sovet ölkəsidir, gəlib burada Bakını görəndən sonra tamam məhdər qalırlar tam ki, olaraq, bu necə bir yerdir? Bu necə bir yerdir? Və biz həmin insanları, dünyanın müxtəlif ölkələrində yaşayan insanları özümüzə qazandırırıq, özümüzə dost qazanırıq. Və sözsüz ki, bu da siyasətdə öz sözünü geçirmək üçün. Burada təbii ki, biz könüllərin də işini vurğulamaq lazımdır, vurğulamalıyıq əslində. Necə ki, ilk Avropa oyunlarından etibarən artıq bu
könüllü hərəkatı başladı. Bəli, həqiqətən də, yəni minlərlə, on minlərlə könüllünün burada rolu xüsusilə vurğulanmalıdır ki, məhz onlar da həmin o qonaqların qarşılanmağında, onların müəyyən yerlərin göstərilməsində ümumiyyətlə, yarışın uğurlu baş tutmasında bəli, böyük olaraq. Yəni, bir ailə şəklində, bir kollektiv şəklində təkcə idmançılar və yaxud hər hansı bir təşkilatçılar deyil, elə könüllərin də burada işini vurğulamaq lazımdır ki, biz yəni, komanda şəklində bu işin öhdəsindən layiqincə gəlirik. Biz dəfələrlə vurğuladıq ki, Azərbaycan idman ölkəsidir və idman ölkəsi olması yeni ixtisasların yaranmasına gətirib çıxardır. İdman jurnalistləri, idman menecmenti və təbii ki, bu ixtisaslara kifayət qədər tələbat da var ölkəmizdə. Hazır ki, vəziyyətdə buna hətta böyük bir ehtiyac var. İdman Akademiyasının İdman menecmenti kafedrasının təlimçi müəllimi Dan Mason Azərbaycan haqqında, ümumiyyətlə Azərbaycandakı idmanın inkişafı ilə bağlı dəyərli fikirlər söyləyib və hazırda həmin fikirlərdən ibarət bir videonu sizə təqdim etmək istəyirik. I've been travelling the world for the last 10 years, 25 countries, coming to Azerbaijan regularly. Mən son 10 ildə 25 ölkəyə səyahət etmiş və Azərbaycana müntəzəm olaraq baş çəkmişəm. Maraqlısı budur ki, 5 il bundan qabaq mən Azərbaycan haqqında danışanda mənə deyirdilər, Azərbaycan haradır? İndi isə mən müxtəlif ölkələrdən olan insanlarla danışanda onlar söyləyirlər. Azərbaycan Formula 1, Avropa oyunları, İslam həmrəli oyunları kimi yarışlara ev sahibliyi edən ölkədir. Bəs indi Azərbaycan idman üzrə beynəlxalq mərkəzdirmi? Yes, it is. I can tell you that for sure. Bəli, elədir. Mən bunu sizə əminliklə deyə bilərəm. Beləliklə, Azərbaycan dünyanın idman mərkəzlərindən birinə çevrilib. Lakin onun əhəmiyyəti bizim söylədiyimiz hekayələr əsasında daha da artır. Burada olmağımızın səbəbi də budur. Buna görə də biz təkcə Azərbaycanda deyil, eyni zamanda bütün regionda idman jurnalistikası üzrə ilk magistr proqramını təsis edən şəxsləriyik. Türkiyədə, İranda, Gürcüstanda və Rusiyanın əksər ərazilərində buna bənzər bir şey yoxdur. Bu bir ilkdir. Jurnalistlər üçün yeni, müxtəlif, təcrübə üsulları ilə təhsilin təmin edilməsi bir ilkdir. Lakin bundan artığı da var. Bu, Azərbaycanda idman sahəsinə göstərilən bir xidmətdir. Məsələn, bu həftə burada Azərbaycan Milli Paralimpiya Komitəsi tərəfindən təşkil olunan və 35 ölkədən görmə məhdudiyyətli atletləri bir araya gətirən cüdo üzrə Grand Prix yarışları keçirildi. Mənim tələbələrimdən ibarət komanda bu idman tədbirində Paralimpiya Komitəsinin rəsmi media tərəfdaşı idi. Biz jurnalistikanı, idmanı dəstəkləmək üçün Azərbaycandayıq. Burada olmağımızın başqa səbəbi də var. Məqsədimiz Azərbaycanı, bu akademiyanı, bu proqramı regionda idman jurnalistikası və idman kommunikasiyası üzrə mükəmməlliyin qovuşduğu bir məkana çevirməkdir. To make Azerbaijan truly a global capital for sport. Həqiqətən də maraqlı ölkəmiz haqqında dəyərli fikirlər səsləndirdi. Cənab Dan Mason-a burdan da təşəkkürümü bildirmək istəyirəm. Qeyd etdiyi cüdo yarışlarında bizim media tərəfdaşlarımız oldu və Bədən Tərbiyə Universitetinin idman jurnalistikası magistr proqramının tələbələri ümumiyyətlə yarışlar haqqında dünyaya informasiyaların çatdırılmağı sahəsində çox böyük işlər gördülər. Dünya səviyyəsində media qəbul olunan normalarda media işləri gördülər. Çox mükəmməl işlər görüblər. Mən cənab Deynə uğurlar arzulayıram və düşünürəm ki, onun buradakı fəaliyyəti həm bizim gənclər üçün onun təcrübəsini öyrənmək üçün faydalıdır, həm də biz dünyaya çox yaxşı bir nümunə olaraq görünürük. İdmançılarımız uğurlar qazanırlar, nailiyyətlər qazanırlar, amma bu titulun davamlı olaraq saxlanması üçün lazım işlər görürlərmi? Yəni, birinciliyi qazandı, qızıl medala layiq görüldü, amma yəni, sonra görür ki, ümumiyyətlə, bəli, arxayınlaşır və o, əslində qalsa, yəni buna yol verməməyə hər yerdə çalışırır. O cümlədən bizim Azərbaycanda da, məsələn, biz o dövrdə bizim birinci dəfə Vüqar boksdan bürünc götürdü. Biz çox istəyirdik ki, ikinci dəfə də məsələn, o yenə də medal götürsün. Və yaxud Namiq Abdullayev dalbadal gümüş, qızıl və yenidən medal almaq imkanı vardı, ona aparıldı. Elnura çox ümidlər bəslənilirdi judodan, elə gözəl çıxışdan sonra növbət dəfə də əmələ gəlmədi. Rövşan Bayramov vardızıl ki, gümüş medal götürüb. Zemfira xanım qızıl medal, daha sonra birinci medal. Yəni, sərbəst güləş üzrə Hacı Əliyev üç qat dilləri çoxdur, yəni, amma adı qoruyanlar da var. Həmin o faktdan deyək ki, kənara çıxmalarımız da olur və təbii ki, bu idmançının özündən də müəyyən qədər asılıdır. Bu, ulduz xəstəliyi deyirlər. Və yaxud deyək ki, mən həcmdə mükafat alınandan sonra
bir balaca özünü naqula hiss eləmək idmançı. İdmançı əgər öz məşqlərini davam eləməsə, o öz formasını itirir. Ola bilər, elə güclü idmançılar olur ki, onlar müəyyən müddət buraxandan sonra da yenə də gəlib özlərini təsdiq eləyə bilirlər. Amma bu həmişə belə olmur. İdmançı formanı saxlamalıdır. İdmandan biraz yayınmaq, mən olimpiya çempionu olmuşam, mənə daha gedib məşq eləmək lazım deyil. Bax, bütün bunlar idmançını körür və onun da özünün də gələcək karyerasına məncə təsir eləyir. Bu problem 5-10 il bundan öncə daha çox idi. Çünki sizin də sözünüzdə qüvvət, olimpiya çempionu, dünya Avropa çempionu, verilişdən öncə də elə Teymur bəylə söhbətimizdə çox maraqlı bir mövzuya toxunduq. Çempionlar ölkə daxili yarışda hər hansı bir ringə və yaxud xalçaya, meydançaya çıxmağa çalışmırdılar, can atmırdılar, müəyyən bəhanələrlə yayınırdılar ölkə daxili yarışdan ki, mən olimpiya çempionuyam, mən dünya Avropa çempionuyam və yəni mən orada çıxaram bir ayaqla və yaxud döyüşərəm, güləşərəm. Yəni o müəyyən arxayınlıq var idi ki, nədənsə çəkinirdilər. Amma düzdür, şükür Allah, indi həmin o problem yoxdur, aradan qalxıb. İlk növbədə idmançı ölkə daxili yarışda Azərbaycan kubokunda və yaxud Azərbaycan çempionatında fərqlənməlidir ki, milli komandanın heyətini formalaşdırsın və beynəlxalq yarışda da ölkəmizi təmsil etsin. Əgər ölkə daxili yarışda nə olsun dünya olimpiya çempionusun, bəlkə səndən də güclü bir idmançı formalaşır və səni məğlub edəcək. Yəni buna həssas yanaşmaq lazımdır. Elədir, əvvəllər biraz elə bir ki, rəqabət az idi. Yəni doğrudan da olimpiyadaya apardığım idmançını əvəz eləyəcək ikinci idmançı bir çox növlərdə yox idi. Amma deyək ki, Namiq Abdullayevin vaxtında bir dənə də Namiq sevdim o vardı ki, həmişə elə bir ki, bizim çempionumuz onu öz kölgəsində saxladı. Deyək ki, bayaq deyirdik, legioner, legioner, biz haradansa legioner, amma bizim idmançıların da legioner olma şansları burada yaranır. Deyək ki, bir dənə, iki nömrə güclü idmançımız varsa, üçüncü də güclüdür, amma burada ona artıq böyük yarışlarda haradasa yer olmur. Yəni, o çəkidən bir nəfəri aparırsan, istər-istəməz ikisi qalır burada. Elə sevdiyim halda, Abdullayevi məğlub etdikdən sonra yollanmışdıq, xatırlayıram. Bircə orada deyək ki, axırıncı dəfə o perikitka deyirlər o şeydə, bir-birinlə görüşürlər, onda sevdiyim ova verildi. Amma mənə elə gəlir ki, onda məhz Namiq Abdullayev getsəydi, o medalını. Amma həmin o görüşdə də Sevdimov qalib gəlmişdi. Bilirəm, məsələ də burasında. Hər halda o təcrübə, yəni onun da haqqına girmiş olardı. Bir də ki, o dövrdə Namiqdə biraz belə qəzəb hissi yaranmışdı. Yəni o da hardan gəldi? Afinada bilirsiniz ki, o uğursuzluq baş verdi. Sonra qaydandan sonra bir də biz jurnalistikadan danışırıq. Bizim o dövrdə məsələn jurnalistlərimiz çox Namiqə, Arifə qarşı çox pis mövqe tutmuşlar. Bu da düzgün deyil. Ölkəni deyək ki, iki olimpiyada oyunlarında təmsil eləmiş, ilk qızılı gətirmiş Namiq Abdullayev, ilk qızılı deyək ki, Zemfiriyyənə bir yerdə. Bizim jurnalistlər deyək ki, o bir olimpiyadada uduzan kimi düşdülər onun üstündə ki, bu nə idmançıdır. Bu düzgün deyil. Yəni, bir növcə motivasiya olunur. Qiymətləndirmək lazımdır. Sonra orada dediyiniz ki, motivasiyalar var. Birdən ola bilər, idmançı da alınmadı, güləşdi. Bax, indi eyni vəziyyət 130-da 73 kilogramdadır. 2020 Tokyo yay olimpiyonlarına iki çox güclü idmançımız var. Hidayətdir və Rüstəm Orucovdur. Rüstəm son olimpiyonlarının gümüş mükafatçısıdır. Hidayət də hazırda çox əla formada olan bir idmançımızdır. Aralarındakı görüşə baxırıq, Hidayət Rüstəmi məğlub edir. Və bir nəfər gedə bilər Tokyo olimpiyadasına. Kim olacaq? Bax, indi çox maraqlı bir sual ortaya çıxır. Söhbətimiz də maraqlı. Bir dəfə orada çəki dəyişdi, o boksda. Biz ümumiyyətlə ondan başladıq ki, idmançılarımızın sonradan o titulları qoruyub saxlaması. Gəlib çıxdıq o məsələyə ki, idmançılar arasında artıq seçimin aparılmasına. Azərbaycanda keçirilən İPSA Judo yarışı, beynəlxalq Grand Prix turnirinin öncəsi biz Azərbaycan komandasını formalaşdırmaq üçün bir çempionat keçirdik. Azərbaycanda ölkə judo, para judo üzrə ölkə çempionatı keçirildi və həmin çempionatın nəticəsinə uyğun olaraq Azərbaycan komandası formalaşdırıldı. Və komandamız bu beynəlxalq turnirdə 11 medal qazandı və 11 medallardan qazananlardan biri bizim tamamilə gənc idmançımız Şahanə Hacıyeva idi. Şahanə Hacıyeva həmin o judo yarışında uğur qazanaraq komandaya düşmüş bir gənc xanım idi və həmin Şahanə xanım bu yarışda Paralimpiya çempionu Çinli idmançını məğlub elədi. Rio 2016 Paralimpiya oyunlarında qalib olan, qızıl medala sahib olan idmançını İppon fənni ilə məğlub elədi və turnirin qızıl medalını qazandı.
Yəni bu cür seleksiya işləri, bu cür çempionatlar vasitəsilə keçiriləndə sözsüz ki, yaxşı nəticələr göstərilir. Bizim yarışda da bunun əyani sübutunu gördük. Məsələn, biz media nümayəndələri olaraq belə tamaşaçılar özləri baxırıq ekran qarşısında 3 dəqiqəlik, 5 dəqiqəlik, yarım saatlıq və ya 1 saatlıq yarışa baxırıq. Düzdürmü? Yekunda da qalib və mükafatçılar müəyyənləşir. Amma həmin o idmançıların həmin o uğurun ardında nə əziyyətdən keçirlər, hansı zəhmətdən, əziyyətdən keçirlər, müəyyən məşq hazırlıq prosesi və s. günlərlə deyil, həftələrlə deyil, aylarla çəkilən zəhmət var ki, biz onu görmürük. Tamaşaçı onu görmür. Yekunda biz müəyyən müddət var ki, həmin yarışları görürük və onun əsasında hər hansı bir qalibi görürük. Düzdürmü? Amma həmin o zəhmətin, uğurun arxasında çox böyük zəhmət, əmək və əziyyət var. Yəni bu əziyyəti tamaşaçılara çatdırmaq lazımdır ki, necə bir ağır, çətin idman növündən və təbii ki, idmançıların fəaliyyəti yalnız ringdən ibarət deyil. Üzr istəyirəm, bir şey də vurğulayım. Velosiped idmanında belə bir məsələ də var. Bəxt də daha çox rol oynayır. Nəyə görə? Məsəl üçün götürək, məsəl üçün Şahin idmançımız və yaxud da Əmral gəlirlər dünya çempionatında finişə bir bütün 150 kilometr yolu keçib 10 metr qalmış yıxılmaq ehtimalı var burada hətta. Yıxılırsan 10 metr gözümün qabağında finişdir və artıq favorit sən idin, yəni lider o da bilərdin. Səndən 5-10 metr arxada olan idmançılar gəlib səni keçirlər. Yəni bu idmançı artıq elə sayılır ki, bu sıfırdır nəticə. Yəni belə bir hadisələr də olur və yaxud da digər təkər partlaya bilər, velosipeddir. Yəni burada texnikadır. Yəni bundan heç kim sığortalı deyil. Bunlar da ola bilər. Sonda Cəmalətdin müəllimə sizdən başlayaq. Fürsətdən istifadə edib gənclərinizə qısa olaraq bir tövsiyənizi bildirin. Tövsiyə yenə də həyatda çox şeylə məşğul olmaq olar, amma idman elə bir sahədir ki, onunla həmişə məşğul olmaq olar. Yəni oxuyacaqsan, oxumaq zehni əməkdir, amma idman fiziki əməkdir. Həm sağlamlıq var burada, həm də o zehnin özünün işləməsi üçün də yaxşıdır. Üstə gəl, üçüncü bir variantı da odur ki, o müəyyən idman karyerasında qazana bilərsən. Və yaxud çətinlikdə sənin orqanizmin səni, mən sırf belə deyirəm, orqanizm səni müdafiə edə bilər. Çünki daxili enerjisi güclüdür, əzəllərin güclüdür, bu həmişə insana kömək olar. Ona görə idmanla həmişə məşğul olmaq lazımdır. İdmandır, kitab oxumaqdır. Bu iki şeyi mən çox istərdim olsun. Təşəkkür edirik. Çox sağ olun, Cəmaləddin müəllim. Teymur müəllim, sizin də fikirlərinizi eşidək. Mənim tövsiyəm Cəmaləddin müəllimin fikirlərinə qatılıram. İdman hər zaman sağlamlıqdır. İdmanla məşğul olsunlar. İdman sağlam orqanizm onları doğrudan da həyatlarının bütün məqamlarında qoruyacaq, xilas eləyəcək, kömək olacaq onlara. Təşəkkür edirik, çox sağ olun. Mahmud müəllim, sizin də fikirlərinizi eşidək. Vinkun ailəsi olaraq bütün tamaşaçılara və burada olan hörmətli, dəyərli qonaqlara Vinkun sənətin iki əsas ana faktorunu demək istəyirəm. Vinkun döyüş sənəti digər döyüş sənətlərindən fərqlənən əsas cəhətlərdən biri odur ki, orada yaş məhdudiyyəti yoxdur. Yəni, 5 yaşından 75 yaşına hər kəs bu idmanla məşğul ola bilər. Bu da onun göstəricisidir ki, bu idman bir mənalı, düz xətt üzrə inkişaf edən bir döyüş sənətidir. Bu, hər bir yaşda insanın cinsindən asılı olmayaraq qadın, kişi, uşaq, yaşlı özünü müdafiə eləmə qabiliyyəti verən bir döyüş sənətidir. Və ikinci ən böyük cəhəti də bu döyüş sənəti ilə bərabər həm də təbabətdə bunun kompleks hərəkətlərinə sağlamı üçün çox dünya klinikalarında istifadə olunur. Yəni demək istəyirəm ki, geniş sahəsi var, maraqlanan, çox dərin bir fəlsəfəsi var. Bunun üçün saatlarla proqramı təşkil edib Vinkun sənətini bir tək bir döyüş sənəti kimi yox, həm də fəlsəfə kimi danışmaq olar, geniş təbliğatını aparmaq olar. Sonda İsmail bəyin də fikirlərini eşidək. Təşəkkürlər bir daha və həqiqətən də sevinərək, o xoşbəxtlik hissi ilə bir daha vurulur. İxsə biz müasir Azərbaycanda və Azərbaycanın bir idman ölkəsi kimi dünyaya tanındığı bir dövrdə yaşayırıq. Və buna görə də bir daha cənab prezident öz təşəkkürümüzü bildirir ki, dünyada heç bir ölkədə belə bir praktika yoxdur ki, ölkə prezidenti Milli Olimpiya Komitəsinin rəhbəri olsun. Və ilk Azərbaycanda bu praktika və artıq bu praktikanın da biz nəticəsini görürük.
O ki, qaldı müraciətə, yarı zarafat, yarı gerçək, mən valideynlərə üzümü tutmaq istəyərdim. Ən azından öz prizmamdan yanaşıram ki, vaxtında əgər məni idmana qoysaydılar, mən indi bəlkə də normal bir idmançılardan biri idim, amma müəyyən... Yəni siz də idmançı olmaq istəmişsiniz? İstəmişəm təbii ki. Hansı idman növü? Futbol idman növü ilə ciddi məşğul olmaq istəmişəm, amma valideynlər müəyyən... Məşğul olmasanız da, amma hazırda o futbolları şərh edib, sanki o tərəfdən bəxtim gətirib. O tərəfdən bəxtim gətirib, amma təbii ki, ciddi şəkildə və peşəkar şəkildə məşğul olmağıma müəyyən mənada valideynlərimin də dırnaq arası rolu olub məşğul olmağıma və üzümü valideynlərə tutmaq istəyərdim ki, həqiqətən də hər hansı bir idman növü fərqi yoxdur. Hər hansı bir sahədə öz övladlarının potensiallarını görürlərsə və yollarını bağlamasınlar və qarşılarını açsınlar, inşallah onun da zəhmətini, bəhrəsini illər sonra görəcəklər. Təşəkkür edirik, çox sağ olun, müzakirə etdik. Qonaqlarımıza da təşəkkürümüzü bildiririk, yaxından iştirak etdilər bu müzakirədə. İdman sağlamlıqdır, idman uğur və nailiyyətdir. Daim sağlam olaq, uğurlarımız, nailiyyətlərimiz bol olsun və gördüyümüz işlə hər zaman qürur duyaq. Bugünlük isə bu qədər. Sağ olun, sağlıqla qalın.